yol hərəkəti qaydalarına və normalarına cərimələr vasitəsilə əməl etməli, yoxsa bu sosial məsuliyyət kimi qəbul olunmalıdır. Qayda qanunlar sosial məsuliyyəti, sosial məsuliyyət isə nizam intizamı yaradır. Dünyada il ərzində 2 milyona yaxın insan avtomobil qəzaları nəticəsində həlak olur. Vaxt var idi ki, svetoforun qırmızı işığında hərəkət etmək sanki bir qəhrəmanlıq nümunəsidir. Qaydalar qorxudur. Qorxu isə nizam intizamı yaradır. Cərimələr cəzalandırmanın ən yüngül formasıdır. Məncə cərimələr hətta hal-hazırda aşağıdır. 2 qat daha artırılsın. Cərimələrin artırılmasını əleyhinəyəm. Xanım görün nə cür fikir səsləndirir, cərimələri artıraq. Bu nə fikirdir? 3 ilə yaxın onu azadlıqdan məhrum belə edə bilər. Neçə kəmər təchiz olunursa taxılmalıdır, cəriməsi olmasa belə. İnsan başa düşməlidir ki, həqiqətən qəzaya səbəb ola bilərəm. Sosial məsuliyyət hər kəsdə eyni deyil. Yəni, hələ dünya standartında belə bir şey görülmür ki, qətiyyən cərimə olmasın, ancaq sosial məsuliyyət olsun. Mayın debat arenasındayız, dostlar.